너무 쓰고좀 비켜 한팩 네. 와, 어떻게 눈에를 줄까? 이렇게 되네? 눈에 줄까? 어떻게 해서 되네? 응. 또 줄까? 또 줄까? 또 줄까? 또 줄까? 또 줄까? подарок лет лет подарок это не готовы к регенеру странно да наверное это огромное ну все Hörmətli dostlar, bu əjdahadan dönərdə qazanmışıq. Dönər, şalma. Porsiyon dönər var, o belə porsiyon dönər. Mən bunu yerim qutardım. Sadəcə göstərməkdən. Bahadır, yəni 5 manat üçün belə bir kitaski dönər. Onun içində şey olur, makaron lapşı olur. Çinlilər yiyir. Yəni ən çox bunun maliyyəti olsun 1 manat, 1 manat 20 qəpik. Yəni bunu 5 manata satmaq düzgün deyil. Niyə? Çünki içərisində demin olar ki ət yox idi. Sonra şaurmadır. Şaurma pis deyil, orta babat şaurmadır. 3 manatadır. Normal şaurmadır. Yəni şaurma nömrə 1-dən datlı deyil, kartofdur. Bir də dönər idi. Yəni 5 ulduzdan 3 ya da 2 yarım vermək olar. Oradasa deyin ki Əjdaha dönərə 5-dən 2,5 vermək olar. Qiymət, keyfiyyət nəzərdə.